Salam əziz abonentlər, yenə də izləyicilərimizdən birinin sualını bu gün cavablandıracam. İlk öncə bir belə deyək, mövzuyə aydınlıq gətirmək istəyirəm ki, izləyicimiz deyir ki, müəllimə deyirsiz ki, bir feil, bir feil kimdə qala bilməz. Yəni bir fel fiil, iki felə çevrilmək nə deməkdir? Baxın, əziz abdiriyentimiz, mən bir feli bir fel kimi qala bilməzəndə bunu nəzərdə tuturam. Baxın, burada havedirsə, bu cümlədə elə have kimi qala bilməz. Məsələn, havedirsə have been olmalıdır və ya xodda belə deyək, electdirsə, indiki zamanda biz orada is elected deməliyik. Yəni bir fel isə bir if yox, iki felə çevrilməlidir və 2 feldirsə artıq e, deməli 3 felə çevrilməlidir. Bax bu nəzərdə tuturam mən. Deməli hadbin built. Məsələn burada have built 2 feldir gördüyünüz kimi və mən onu 3 felə çevirməliyəm mütləq surətdə. İndi baxaq sualımıza. Deyir ki, they have built a huge blue plant in the town. Mənim e, belə deyə tamamlığım nədir? A huge plant. Mən bunu keçirdim cümlənin əvvəlinə. Gəlin C-ni, D-ni çıxaq. A, deməli, belə zaman hansı zamanda dır? İndiki bitmiş. E, və onda nə olmalıdır? Burdakı A variantındakı həddi çıxaram və E variantındakı vozu da çıxaram. <coughs> Üzr istəyirəm. Və doğru variantımız B variantı qalır. Deməli, sayılabilən tək isim olduğuna görə mən həzdən istifadə edirəm. Baxmayaraq ki, burada havedir, çünki bu z-yə aiddir, amma burada bizə plantə aid olduğuna görə biz burada nəyə götürməliyik? has been built. Bax, gördüyünüz kimi burada have disə, have built disə olacaq nə? has been built. Doğru variantımız olur B variantı. Növbəti sualımız, demək, 84 ə, belə deyək, yox, 83 nömrəli test absuurğudur. Baxaq bərabər. Yenə nə deyir? We sent some information to them last Monday. Cümləni oxuyaq. Deyir ki, biz bəzi informasiyaları keçən birinci gün onlara göndərdik. Yəni biz göndərdik. İndi baxıram bir az. Deyir ki, they were sent some information last Monday. B deyir ki, onlara bə, deməli bəzi informasiyalar göndərildi. Bəli. Baxın, sent təkdir və iki fiilə çevrildi, oldu was sent. Bax bunun deməyə istəyirəm. Deməli bir doğrudur. 2-yə baxıram. Some information was sent. Information sayla bilməyən tək isimdir və was-dan istifadə etməliyəm. Yəni, was sent yenə də bir felisə, fiil, iki fiilə çevrildimi? Və vurğulamaq istəyirəm sə ki, ə, deməli kimlər tərəfindən nə, bu da olur nə? Deməli by them, onlar tərəfi. Bəzi informasiyalar ə, onlar tərəfindən göndərildi. Yox, bir dəqiqə. Xənnər tərəfindən göndərilmir, yox, 2 yanlışdır. Gəlin biz burada 2-ni çıxaq. Deməli, baxıram Vivo We sent some information by. Them. Biz bizə göndərildi bəzi informasiya onlar tərəfindən. Yox, bu da axı yanlışdır. İndi baxıram 4-ə deyir ki, some information was sent by us last Monday. Okay, bu doğrudur. Deyir ki, bəzi informasiyalar bizim tərəfimizdən keçən birinci gün göndərildi. Bəli. Axı biz dedik ki, cümləmizdə biz göndərdik. Ona görə də doğru variantımız 1 və 4 olur. Yəni B variantı kitab növlərə fikir vermək lazımdır mütləq şəkildə. Və növbəti sualımız demək 84-də. Suddenly we heard a voice calling for help far away. Qəfətən biz eşidirik, deməli kömək üçün çağırma, çağırışma səsinə eşitdik uzaqdan. Deməli suddenly voices calling for help we h-can variantını saxlaq. Yanlışlıq görmədim. B variantında deməli voices calling for help ilə bin olmaz, avtomatik gedər. <coughs> burada had bin olmaz, çünki <coughs> zamanım keçmiş qeyri-müəyyəndir. Və ə, baxaq burada e variantında <coughs> yox, d variantındayıq. D variantında biz <coughs> nə çıxmalıyıq? Üzr istəyirəm. Deməli d variantında sadəlin voices calling for help with had as yox. Axı burada past zamanı qeyd etməyib, ona görə bu da yanlışdır. Y variantında sadinli vö we, vöhd we bizə eşidildi. Yox, belə bir cümlə ola bilməz. Bu yanlışdır. Amma baxın, sadinli voice calling for help vöhd eşidildi. Yəni məsələn vöhd cümlənin axırda by as yaza bilərdik. Amma yəni yazmıblarsa da yerində doğrudur. Və növbəti 86-ya baxaq. The workers will finish se uh, vöxum. İşçilər tezliklə işi qurtaracaqlar. Gördüyünüz kimi indi bizim cümləmiz necə olacaq? variantlara baxmadan məsələn deyə bilərik ki nə the finish yox the will be finished baxın iki feldir fill finish və bunun məsulu necə olur will be finished yəni cümlənin sonunda da e, e, i də e, daha doğrusu söz e, felin sonunda deməli the finish will be finished e, soon by the workers ola bilər baxaq the workers işçilər qurtarılacaq yox olmaz iş qurtaracaq iki fel, iki fel kimi qalıp olmaz. Will be finish idisi yoxdur yanında. D variantında will be finished, bax bu doğrudur. The will be finished. bax burda isə by sözü olsaydı bu da doğru olardı, amma yoxdur deyə yanlışdır. Və növbəti sualımız demək 92-yə baxsaq, <coughs> deməli I understood someone had told him about it. Mən başa düşdüm ki, kimsə ona onun haqqında Deyib. İndi biz burada nəyi götürə bilərik? I understood that. Baxın, həzləri çıxaram. A və A variantında, deməli, B variantında çıxaram, çünki zamana baxıram, hədd tolddur. Deməli, bu olmalıdı, had been told. Baxıram ki, hamsında da had been told. İndi nə fikr verirəm? I understood that he had been told somebody. Yox, o kiməsə deməyib. Ona deyilib xəbər. Ona görə bu da yanlışdır. Yenə I understood that He had been told about it. Okay, bu doğrudur. Mən başa düşdüm ki, ona onun haqqında deyilib. Amma E variantında nə deyir? I understood that somebody had been told about it by him. Deyir mənim başa düşdüm ki, kimsə onun tərəfindən deyilib, yox. Bax bu da yanlışdır. Biz dedik ki, cümləmizi tərcüməsi mən başa düşdüm ki, kimsə onun haqqında deyib deməli ona ona onun haqqında deyib. Yəni burada cansızdan söhbət gedir, ona onun haqqında deyib. Yəni hər hansı bir əşya ola bilər, hər hansı bir hadisə ola bilər. Yəni ona onun haqqında deyib. Ona görə doğru variantımız olur nə D variantı. Və növbəti sualımız, demək, həsənə sualımız 106 nömrəli test tapşırığıdır. Baxaq birlikdə nə deyir cümlədə. Nobody made a search for the information on statistics on the internet. <laughs> Nə fikr verəcəyik? Gəlin xəbərlərimizə fikir verək ilk öncə asan tapmaq üçün. Nəzərə alaq ki, cümlədə inkarımız da var. Baxın, elə A variantında inkarlıq yoxdur, çıxaram. For the information on. Baxın, was not ilə bin verir. Getdim. C variantında the information on has verib has been a لازم deyil. Mənə made varsa, burada artıq was made olmalıdır. S3 for the information on statistics was not made by nobody. Burada nə yanlışdır? Bir cümlədə iki inkar verib. Baxın, buna görə də bu da gedər. Və E variantında S3 for the information on statistics statistics was not made on the internet. Baxın, E variantı doğrudur. Dəyimiz kimi cümləmdə inkarım var və bir feldi, iki felə çevrilib və gördünüz kimi də hər şey öz yerində, tamamlığın mübtəda yerində çıxış etmiş oldu. Ona görə də biz E variantını doğru variant kimi qəbul edib götürürük. Əzabtrientimiz, ümid edirəm ki, bu izahlar sizə kömək etdi. Əgər yenə də hər hansı bir sualınız olarsa, şərh bölməsində yazarsınız və mümkün qədər onların hər birinə cavablandırmağa çalışıram, yəni vaxt dairəsində. Əvvəl dediyim kimi də o bir fel, bir fel kimi qalmamalıdır. İki bir feldirsə, iki fiil feilə 2 feildirsə, 3 feillə, 3 feilsə, 4 feillə çevrilməlidir mütləq surətdə. Yəni dediyim kimi o feilləri də yadda saxlayırsınız və diqqət yetirirsiniz ki, cümlənin mübtədasını gətirməkə gələn mən orada qeyd etmək istəyirəmsə, kiminsə tərəfindən olduğunu vurğulamaq istəyirəmsə mütləq-mütləq şəkildə mən orada pasiv üzündən istifadə etməliyəm. Bax ki testimizdə də gördük ki, pasiv üzünsüz vermişdi, zimi yanla yazmışdı və mən o variantı avtomatik olaraq çıxdım. Niyə? Çünki pasiv üzünü orada get etməmişdi və güman edirəm ki, bu sizə köməklik etdi. Hələlik